Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Bu gün deməli yaradıcı təfəkkür, problem həll etmə, yəni təfəkkürün yaradıcı təfəkkürünü və problem həll etmə bacarığını izah edəcəyik. Deməli müəllimlər, yaşadığımız dövrdə hal-hazırda 20-ci əsrdə, yəni bu xüsusilə də bu qeyd etdiyi kimi də burada son 10 illik dövrdə, yəni son dövrlərdə artıq dünya demək olar ki, kəskin şəkildə inkişaf etməyə başlayır. Və bu cür dəyişikliklərin olduğu dünyada artıq ənənəvi problem həll etmə üsullarının heç də bütün situasiyalarda effektiv olmur. Deməli, yeni xarakterli problemlər, yeni yanaşmalar tələb edir ki, bu da yaradıcı təfəkkür sayəsində mümkün olur. Yəni artıq keçən əsrdə, belə deyək, 20-ci əsrdə qarşımıza çıxan problemlər 20-ci əsrdə qarşımıza çıxmaya bilər və yaxud da 20-ci əsrdə artıq yeni problemlərlə üzləşə bilərik. Yeni problemlərlə. Məsələn, uşaqların oxuması üçün keçən əsrdə problem yaradan məqam təhsilin nisbətən zəifliyimi, təhsilin nisbətən keyfiyyətsizliyi olduğu təqdirdə artıq 21-ci əsrdə uşaqların oxumasına problem yaradan məqamlardan başlıca biri bu texnologiyaların şagirdlərin diqqətini yayındırmasıdır. Artıq dövr inkişaf etdikcə problemlər də artıq dəyişməyə başlayır və bu problemlərin həlli üçün də belə deyək, yaradıcı yanaşma lazımdır. Yeni xarakterli problemlər, yeni yanaşmalar tələb edir ki, bu da yaradıcı təfəkkür sayəsində mümkün olur. Bəs yaradıcı təfəkkür nədir? Yaradıcı təfəkkür. Yaradıcı təfəkkür kreativ düşünmə deməkdir. Yəni hadisələrə, problemlərə, qarşımıza çıxan məsələlərə fərqli, yeni yanaşma, yeni nöqteyi nəzərdən baxma, bir belə deyək, çərçivədən kənara çıxma başa düşülür. Yəni qarşımıza çıxan bir problemi yeni nöqteyi nəzərdən baxırıq, yeni həll yolları müəyyənləşdiririk və yaradıcı yanaşırıq. Deməli, yaradıcı təfəkkür idraki prosesdir. Yaradıcı təfəkkür yalnız istedadla bağlı deyil. Buna da diqqətli oluruq. Bu da bir qeyd məqamıdır. Yəni idraç prosesdir, yalnız istedadla bağlı deyil. Daha sonra yaradıcı təfəkkürdə nəyə diqqət edirik? Yaradıcı təfəkkürdə analogiyanı aparmaq, yeni nöqteyi nəzərdən baxa bilmək bacarığı olmalıdır. Yaradıcı təfəkkürdə analogiya aparmaq. Şagirddə yaradıcı təfəkkür inkişaf etdirmək üçün bəzi fəaliyyətləri tez-tez təkrarlamaq, bu istiqamətdə bacarıqları inkişaf etdirmək lazımdır. Yaradıcı təfəkkür. Baxın, əgər şagirddə yaradıcı təfəkkür inkişaf etdirmək istəyiriksə, ona bir dəfə hər hansısa bir rastlaşmadığı problemi verib fəaliyyəti yekunlaşdırmaq olmaz. Davamlı olaraq yaradıcı təfəkkür inkişaf etdirmək istəyiriksə, davamlı olaraq müxtəlif situasiyalar verib onun yaradıcı təfəkkürünü inkişaf etdirməliyik ki, qarşısına çıxan problemlərə görək şagird hansı reaksiyalar verir, hansı yeni yollar axtarır. Biz də eyni formada, insanlar da eyni formada. Artıq insan şagird vaxtı bu bacarıqlara yiyələnir və yaşadığı dövrdə insanların qarşısına müxtəlif problemlər çıxır. Fərqli problemlər çıxır. Və artıq yaradıcı təfəkkürə malik olan insan rastlaşdığı problemləri həll edə bilir rahatlıqla. Bu. Burada qeyd olan məqamlar nisbətən qara şriflə vermişəm. Əsas izah tələb edən elə bir dərin məqam yoxdur. Sadəcə burada indi yaradıcı təfəkkür inkişaf etdirmək üçün lazım olan 4 dənə bacarıq var ki, onlar haqqında, onların fərqləri haqqında danışacağıq. Nədir? Daha sonra gəldik elə həmin qeyd elədiyim məqama. Əlaqənin yaradılması, sual vermək, təcrübə aparmaq, müşahidə etmək. Yaradıcı təfəkkür inkişaf etdirən 4 dənə vacib məqamdır. Elə yaradıcı təfəkkürdə də ən diqqət olunmalı 4 nüans budur. Bunlar arasında oxşar fərqli cəhətlərdir. Oxşar fərqli cəhət odur ki, hamısı yaradıcı təfəkkürün inkişaf etdirməsinə xidmət edir. Fərqli cəhətləri çoxdur. Gəlin onlar haqqında danışaq. Nədir fərqli cəhətlər? Əlaqənin yaradılması. İnsan yaradıcı düşünəndə müxtəlif ideyalar arasında əlaqə tapmağı bacarır və əlaqəni problemin həlli üçün istifadə edir. Nədir? Biz müşahidə edirik. 2 dənə əşya, 2 dənə belə nüans arasında oxşarlıq müəyyənləşdiririk, yaxınlıq müəyyənləşdiririk və onların yaxınlığı nəticəsində yeni bir kəşfimi, yeni bir ixtiram edirik. Misal üçün, hal-hazırda PDF-də qeyd olunan bir misal. Nədir? Deməli, insanlar artıq çamadan çox ağır olduğu üçün onu daşımaqda çətinlik çəkirdilər. Yəni, A nöqtəsindən B nöqtəsinə getdikdə çamadanı daşımaq çox çətin olurdu. Tək başına daşıya bilmirdilər. Artıq bu problemin həlli üçün təkərlə çamadan arasında əlaqə yaradıldı və təkərli çamadan yaradıldı ki, həmən çamadanı rahatlıqla hərəkət etdirə bilsinlər. Bax, gördünüz? Əlaqə yarandı. Deməli, təkərlə çamadan arasında yaradılmış əlaqə bizə yeni bir yaradıcılıq, təkərli çamadan ixtira etməyə səbəb oldu. Daha sonra sual vermək. Sual vermək nədir?
Mən dünyada qəbul olunmuş həll yollarını qəbul etmirəm. Yeni bir yol axtarıram. Məsələn, bir X problemi var və hər kəsin həll yolu eynidir. Amma mən bu X problemini həll etmək üçün yeni bir yol axtarıram. Və öz-özümə sual verirəm ki, niyə hər kəs X problemini həll etmək üçün eyni yoldan istifadə edir? Mən başqa bir yoldan istifadə edə bilərəmmi ki? Başqa bir həll yolu varmı ki? Hansı həll yolundan istifadə edə bilərəm? Bu kimi suallar verir artıq şagirdlər özünə. Daha sonra şagirdlərdə bu cür sual vermək bacarığı formalaşdırmaq, onları düşünməyə yönəltmək lazımdır ki, ətrafı olduğu kimi qəbul etməsinlər. Həmişə hadisələr və problemlərə fərqli yanaşmağı bacarsınlar. Baxın, insanın hər zaman daha yaxşı və daha dərindən öyrənməsinə səbəb onun öz-özünə verdiyi suallardır. Məsələn, əvvəlki dərslərdə dediyim bir problem. Kompüter olsun, telefon olsun, telefon ağzı işləmir. Və hamının həll yolu söndürüb yandırmaqdır. Və şagird öz-özünə sual verir ki, bunun başqa həll yolu yoxdurmu? Niyə hər kəs bu telefonu söndürüb yandırmaqla düzəldir? Və sual verir, nəsə bir yeni yaradıcı yol kəşf eləyir. Yeni bir həll yolu kəşf eləyir, tapır. Daha sonra təcrübə aparmaq. Baxın, artıq həll yolunu müəyyənləşdirdim. Yeni bir həll yolu tapdım. Və mən o həll yoluna təcrübə aparmalıyım. Yəni, sınaqdan keçirməliyim. Ola bilər ki, bu sınaqdan keçirmə uğursuz olsun, müəyyən risklər olsun. Ancaq nə qədər uğursuz olsun, nə qədər qeyri-adi olsa da, tədbirli risklər alaraq həmən versiyaları, həmən təcrübələri sınaqdan keçirməliyəm. Və bu sınaqdakı uğursuzluq şagirdlərə mənfi təsir etməməlidir. Onlar düşünməlidir ki, nə qədər uğursuzluq, bir o qədər çox təcrübə və növbəti addım üçün, növbəti başlanğıc üçün daha çox təcrübə deməkdir. Və şagirdlərə aşılamalıyıq ki, uğursuzluqdan qorxmasınlar, çəkinməsinlər. Daha sonra müşahidə etmək bacarığı. İnsanlar müşahidə etdikdə, artıq biz bu məsələni tənqid təfəkkürdə də rast gəlmişdik. İnsanlar müşahidə etdikdə, izlədikdə yeni bir şeylər kəşf edir. Məsələn, baxın, təkər başqa bir insanın kəşfidir, az öncə dediyimiz. Təkər başqa bir insanın kəşfidir, çamadan başqa bir insanın kəşfidir. Və biz bu fəaliyyətlərin ikisini də müşahidə etdik. Bu əlaqənin yaradılmasına aiddir, doğrudur. Sözsüz, əlaqənin yaradılmasına aiddir. Sadəcə müşahidə etməyə başlayıram. Bunu yaradan şəxsin də fəaliyyətini müşahidə edirəm. Çamadanı yaradan şəxsin də fəaliyyətini müşahidə edirəm. Və tək bir şəxsin fəaliyyəti yox, 2 şəxsin fəaliyyəti və yaxud 3 şəxsin fəaliyyəti, 4, nə qədər olur olsun, nə qədər çox müşahidə varsa, o qədər yaradıcı fəaliyyət var. Və mən bir neçə fəaliyyəti müşahidə edərək yeni nəsə kəşf edirəm, yaradıcılıq edirəm. Problemin həllində bir nöqtəyə fokuslanmaq, yalnız bir şəxsin düşüncələrini dinləmək insanın yaradıcılığını məhdudlaşdıra bilir. Baxın, əgər biz ancaq bir nöqtəyə baxsaq, bir insanın fəaliyyətləri, məsəl üçün biz belə deyək, nəyisə oxuyuruq, tarixi şəxsiyyət haqqında məlumat yığırıq, toplayırıq, ancaq bir mənbədən istifadə edirik. Bizim biliyimiz qıt olar, az olar. Biz məcburuq ki, bir neçə mənbələrə müraciət eləyək, daha çox, daha geniş araşdırma eləyək ki, daha çox məlumatımız olsun bir şey haqqında. Deməli, müşahidə etməkdə yaradıcı təfəkkürü inkişaf etdirən məqamlardandır. Daha sonra, səmərəli öyrənmə mühiti dərsi daha maraqlı və interaktiv etmək üçün özündə yaradıcılıq elementlərini daşımalıdır. Bax, dərs prosesinin öyrədici olması üçün o dərs maraqlı olmalıdır, interaktiv olmalıdır. Bu nüanslara cavab versə, dərs prosesi səmərəli keçir. Baxın, deməli, yaradıcı təfəkkürün tətbiqi və inkişaf edildiyi sinifin üstünlüyü hansılardır? Yəni, yaradıcı təfəkkür tətbiq edilən sinifdə hansı üstünlüklər olur? Yaradıcı sinif mühitində formalaşan şagird araşdırmağa, yeni işləri öyrənməyə açıq olur. Ənənəvi təhsildə belə bir şey yox idi. Şagird bir şey səhv deyirsə, müəllim deyirdi, otur, bilmirsən, savadsızsan, beləsən, eləsən. Artıq bu mühitdə şagird araşdırır, yeni işləri öyrənməyə açıq olur. Əvvəl şagird düşünür ki, elə öz dərsimi oxuyum bəsdir. Artıq yeni səmərəli təlim mühitində şagird məlumatını, biliyini daha da genişləndirməyə çalışır.
Yeniliklər qəbul etməyə çalışır. Daha sonra yaradıcı siniflər şagirdlərə əylənerək öyrənmək imkanı verir. Artıq yeni metodlarda, yeni təlim strategiyalarında hərəkətli oyunlar və hərəkətlə öyrənmək var. Müxtəlif belə deyim, fəaliyyət növləri var ki, şagirdlər o fəaliyyət növlərində, o təlim strategiyalarında, o iş üsullarında əylənərək öyrənir ki, o da onların daha yaxşı öyrənməsinə şərait yaradır. Əvvəl necə idi? Pasiv şəkildə şagird otururdu, müəllim mühazirə kimi dərsi danışırdı, gedirdilər. Amma artıq hərəkət var, oyun var deyən bu şagirdi cəlb edir və daha yaxşı öyrənməyinə səbəb olur. Daha sonra nədir? Şagirdlər yaradıcı fikirlər, təkliflər etməyə sövq etmək lazımdır. Əvvəl müəllim hər hansısa bir problemi, hər hansısa bir fikri qoyurdu ortaya, biz də versiya irəli sürürdük. Vay özünə ki, səhv deyəsən. Səhv deyən kimi müəllim, dediyim kimi, bilmirsən, otur, savadsızsan və yaxud necə. Ancaq indi şagirdə elə öyrətməliyik ki, səhv də olsa, düz də olsa sən təkliflər irəli sür, sən fikirlər irəli sür. Bir dəfə də səhv deyəcək, 2 dəfə, 3 dəfə, axırda o artıq doğru fikirlər səsləndirməyə başlayacaqdır. Ona görə şagirdləri təkliflər, fikirlər irəli sürməyə sövq etmək lazımdır. Ənənəvi sinif mühitindən fərqli olaraq kreativ siniflər şagirdlərə özlərini ifadə etmək bacarığı verir. Özləri də yenilərini yaratmağa can atırlar. Baxın, bu nəyin yenilərini yaratmağa can atırlar? Fikir və ideyalar. Şagird yeni siniflərdə, ənənəvi siniflərdə özünü rahatlıqla ifadə edə bilmir deyə, yoldaşlarından çəkinir deyə, müəllimdən çəkinir. Artıq səmərəli siniflərdə o düşünür ki, burada öyrənmək lazımdır. Yeni nəsə öyrənməliyik, inkişaf etməliyik və özlərini ifadə edə bilirlər rahatlıqla. Daha sonra özünü yaradıcı şəkildə ifadə etmək şagirdlərin emosional inkişafları üçün də vacibdir. Yaradıcılıq şagirdlərdə xəyali, hipotetik düşünmə qabiliyyətini də artırır. Artıq şagird yaradıcı düşünəndə nəyisə təsəvvür eləyir, nəyisə gözünün qabağına canlandırır ki, bax, mən bu versiyadan tətbiq eləsəm, bu bir yaradıcılıqdır, bu bir yenilikdir. Daha sonra yaradıcı təfəkkür şagirdlərin problem həll etmə bacarıqlarını da artırır. Aydın məsələdir. Yaradıcı düşünən insan, bir də ki, yaradıcılıq qabiliyyəti olmayan insan. 2 dənə insan düşünün, biri çox yaradıcıdır, yeni işlərə açıqdır. Biri də sadəcə azaşım, ağrımaz başım. Belədir. Qarşılığına problem qoy. Yaradıcı düşünən insan problemi daha tez həll edəcəkdir. Daha tez həll etmə bacarığına sahib yaradıcı insan. Daha sonra yaradıcı təfəkkürünü inkişaf etdirmək üçün müəllim hansı texnikalardan istifadə etməlidir? Baxın, burada bir neçə texnika var. Əşyalardan qeyri-adi istifadə. Elə əşyalardan başlayayım. Əşyaların qeyri-adi istifadəsi. Nədir bu? Bir neçə istifadə dediyimiz, yəni yaradıcı təfəkkürdə. 2 dənə əşya veririk, 2 dənə əşya, bir neçə əşya veririk daha doğrusu şagirdlərə və deyirik ki, ondan ikisini seçin. Şagirdlər də əşyalardan ikisini seçir və deyirik ki, bunlardan necə istifadə edə bilərsən qeyri-adi? Qeyri-adi şəkildə. Məsələn, bir ip veririk, nə bilim, bir də qələm veririk. Deyirik, bundan necə istifadə edə bilərsən? Şagird də o ipi dolayır qələmin üstünə, bəzəkli bir qələm alındırır. Əşyaların qeyri-adi istifadəsi. Daha sonra beyin həmləsi. Burada beyin həmləsində hər hansı bir məsələ üçün, baxın, tərifi necədir? Bildiyimiz kimi beyin həmləsi hər hansı bir məsələnin həlli üçün müxtəlif yanaşmaların ortaya çıxarılmasına şərait yaradan texniki və üsuldur. Biz hər hansı bir məsələnin həlli üçün şagirdlərə sual veririk. Məsələnin həlli üçün. Onlar da öz versiyalarını, öz fikirlərini, öz texnika və üsullarını irəli sürür. Daha sonra 4N1K üsulu nədir? Bu sual-cavab texnikasıdır. Kriminologiyada layihələrin hazırlanmasına istifadə olunur. Nədir? Məsələn, sual-cavab texnikası dediyim nədir? Hər hansı bir problem var, problemin həlli üçün. Problemi həll etmək üçün sual verilir. Problem, misal deyirəm, daha çox bayaq vurğuladım ki, kriminologiyada istifadə olunur. Cinayət hadisəsi var. Və cinayəti həll etmək üçün, problemi həll etmək üçün sual verilir. Bir neçə insana, şübhəli insanlara. Məsəl üçün, orada nə edirdin? Niyə orada idin? Kim var idi yanında? Haradan gəlmişdin? Və yaxud, bax, bu tip suallarla nə, niyə, kim, harada? Bu tip suallarla sual veririk. Nə qədər, neçə? Bu tip suallarla artıq biz problemi həll etmiş oluruq. Daha sonra analogiyanın tapılmasına aydın məsələdir ki, oxşar fərqli cəhətlərini tapırıq. 2 dənə situasiya var, x, y. Bunların oxşar fərqli cəhətlərini tapırıq. Daha sonra, məsələn, analogiyanın nümunələri, oxşar fərqli cəhətlər. Baxın, təyyarə quşun, yəni belə deyim, təyyarə
quşa baxıb, ilhamlanıb, hazırlanıbdır. Yəni insanlar, ixtiraçılar quşu görüb düşünübdülər ki, bunun kimi bir, yəni bu quş formasında bir sərnişin daşıma, yük daşıma bir texnika istehsal edə bilərik, yarada bilərik. Vertolyotu da cırcıramaya baxırdılar. Yəni ondan ilhamlanıb yaradıbdılar. Daha sonra müəllimlər, problem həll etmə. Problem həll etmə bacarığı. Yaxşı olar ki, buranı özünüz daha diqqətli oxuyasınız. Burada da vacib məqamında yenə deyirəm, qeyd olunur. Problem həll etmə bacarığı, problemləri müəyyən etmək, təhlil etmək və səmərəli, effektiv şəkildə həll etmək bacarığıdır. Adından da göründüyü kimi, problem həll etmə bacarığı qarşımıza çıxan problemi səmərəli həll etməliyik. Kim istəyər ki, qarşılaşdığı problemi pis günə qoysun, həll eləyənməsin, üzünə gözünə bulaşdırsın. Hamı istəyir ki, səmərəli həll eləsin. Daha sonra doğru problem həll etmə yiyələndiyimiz bilikləri daha öncə və heç vaxt rastlaşmadığımız bir məsələyə tətbiq etməkdir. Bax, məktəbdə bir yeni bilikləri yiyələndiririk. Həyatda həmin biliklərlə bağlı bir problemlə rastlaşırıq və o biliklərlə tətbiq edib yaradıcı bir nəsə yaradırıq, tətbiq edirik. Məsələn, belə deyək, coğrafiyadan nəsə öyrənirik, coğrafiyadan, belə deyim, bu istiqamətləri öyrənirik və meşədə azırıq. Orada da bir ağacdanmı, budaqdanmı, küləkdənmi, nədənsə istifadə edirik, coğrafi biliklərimizi birləşdiririk, meşədən çıxırıq. Yəni, çıxış yolunun istiqamətimizi müəyyənləşdiririk. Daha sonra bu səbəbdən problem həll etmə vacib olan 20-ci əsr bacarıqlarından biridir. Aydın məsələdir ki, problem həll etmə 20-ci əsr bacarıqlarındandır. Daha sonra problem həll etməni düzgün tədris etmək həm şagirdlərin akademik inkişafına fayda verir, həm də onların uyğunlaşmanın və əməkdaşlığın vacib olduğu daim inkişaf edən dünyada uğurlu olmağa hazırlayır. Baxın, problem həll etmədə ortaya bir problem qoyulur, X problemi. Şagirdlər əməkdaşlıq edir, bu problemi həll edir. Artıq məktəbdə bu əməkdaşlıq bacarığına yiyələndikdə şagirdlər, onlar həyatda da bu bacarıqları istifadə edir. Həyatda da. Ümumiyyətcə, insanların, şagirdlərin məktəbdə yiyələndiyi bacarıqları şagirdlər öz həyatlarında da tətbiq etməyə başlayırlar. Yəni, tək məktəblə kifayətlənmir. Deməli, problem həll etməni düzgün tədris etmək həm şagirdlərin akademik nailiyyətlərinə, həm də onların uyğunlaşmanı və əməkdaşlığın vacib olduğu daim inkişaf edən dünyada uğurlu olmağa hazırlayır. Daha sonra müəllimlər. Problem həll etmə məsələsi var. Burada problem həll etmənin ardıcıllığı var. Problem həll etmənin ardıcıllığı. Nədir? Bu məqam birinci nədən başlayır? Problemi müəyyənləşdiririk. Bir problemi həll etmək üçün problemin nə olduğunu müəyyən etmək lazımdır ki, problem nə ilə bağlıdır? Yəni, deməli, problemi həll edərkən birinci addım problemin diaqnozu ilə bağlıdır. Yəni, problem nədir? Nədən ibarətdir problem? Biz nəyi həll edəcəyik? Problemimiz nədir? Daha sonra hansı məsələ gəlir? Həll yolunu planlayırıq. Problemi müəyyənləşdirdik. Daha sonra onun həll yolunu müəyyən edirik ki, həll yolu nədir? Məsəl üçün, problemimiz, deyəlim ki, internetlə bağlıdır. Müəyyənləşdirdim ki, problemimiz internetdir. Daha sonra onun həll yolu. Necə həll edə bilərik? Məsəl üçün, megabayta keçə bilərik. Misal deyirəm. Həll yolunu müəyyənləşdirib, onu başlayırıq tətbiq etməyə. Bu ikinci mərhələ. Daha sonra planı həyata keçirmək. Tətbiq etmək yox, üzr istəyirəm. Baxın. Burada birinci həll yolunu müəyyənləşdirdik. Birinci problemi müəyyənləşdiririk. Lap birinci. Bax, burada. Birinci problemi müəyyənləşdirdik. Daha sonra problemin ikinci həll yolunu müəyyənləşdiririk. Həll yolu tapırıq. Bir 5 dənə, 3 dənə həll yolu ola bilər versiya. Ondan birini seçirik, həll yolunu planlayırıq. Daha sonra planı həyata keçirdirik. Dediyimiz kimi, plan nə idi? Bizim plan, problemimiz daha doğrusu. Problemimiz dərsdə internetimizlə tez-tez bağlı problem yaranır. Plan nədir? Plan megabayt götürəcək. Daha sonra plan həyata keçiririk. Kontrol vururuq, megabayt götürürük. Daha sonra gəlirik. 4-cü mərhələ. Megabayt götürəndən sonra prosesi dəyərləndiririk. Artıq dərs keçəndən sonra görək o megabayt bizim dərsimizə nə qədər xeyir olur. Yəni, əvvəl Wi-Fi ilə keçirdik, indi megabaytla. Bir fərqi varmı, yoxsa yox? Dəyərləndiririk. Daha sonra qiymətləndirmə. Artıq dəyərləndirəndən sonra görürük ki, həqiqətən megabayt Wi-Fi-dan daha yaxşıdır. Qiymətləndirirdik. Onun bundan daha yaxşı olduğunu müəyyənləşdirdik, qiymətləndirdik.
Bu da problem həll etmənin ardıcıllığı. Ümumiləşdirsək qısa lakonik şəkildə problem internetdir. İnternetimizdə problem var. Həll yolu megabayt götürəcəyik. Üçüncü prosesi artıq yerinə yetiririk, həyata keçiririk. Megabaytı kontur vururuq, megabaytı götürürük. Daha sonra megabaytla dərs keçirik. Baxırıq ki, megabaytla dərs, yəni görək, megabaytla keçdiyimiz dərs, Wi-Fi ilə keçdiyimiz dərsdən xeyirlidirmi ya yox? Daha sonra baxırıq ki, hə, həqiqətən megabayt Wi-Fi-dən yaxşıdır, qiymətləndirdik. Megabayta Wi-Fi-dən yaxşı dedik. Bu da ümumiləşdirilmiş lakonik izah. Daha sonra burada da nədir? Formativ qiymətləndirmə ilə summativ qiymətləndirmə var. Müəllimlər, aydın məsələdir ki, rastınıza çıxmış olar. Summativ qiymətləndirmə dərs ilinin sonunda aparılır və yaxud da bölmə sonunda, fəslin sonunda belə deyək. Dərs ili bölünür 2 yerə. 1, 2. Birinci təhsilli deməyək də, birinci fəsil bölmə bu aparılır yanvara qədər, qış tətilinə qədər. Birinci. Bax, bundan sonra bir dənə summativ qiymətləndirmə aparılır. O olur kiçik summativ qiymətləndirmə. Bir də ikinci yarım ildə. İkinci kiçik summativ qiymətləndirmə aparılır. Birinci yarım il, ikinci yarım il. 2 dənə kiçik summativ qiymətləndirmə. İlin də sonunda bir dənə böyük qiymətləndirmə aparılır. Bax, bunlar summativ qiymətləndirmələrdir. Summativ qiymətləndirmələr. Formativ qiymətləndirmələrdir. Formativ qiymətləndirmə gündəlik aparılır dərs prosesində. Deməli, summativ qiymətləndirmə nə vaxt aparılır? Birinci yarım ildə, ikinci yarım ildə. 2 dənə kiçik summativ qiymətləndirmə. İl sonunda da bir dənə böyük summativ qiymətləndirmə. Formativ qiymətləndirmə nə vaxt aparılır? Dərs müddətində. Bir dərs müddətində. Bax, formativ qiymətləndirmə davamlı öyrənmədə mühüm rol oynayır. Problemin həlli prosesində mümkün şəkildə inteqrasiya oluna bilər. İndi burada qeyd etmiş davamlı öyrənmədə aparılır, yəni dərs prosesində aparılır. Daha sonra proses əsnasında əks əlaqə qurmaqla təlimat verməklə müəllimlər şagirdlərə öz yanaşmalarını təkmilləşdirməyə və effektiv problem həlli üsullarını daha dərindən dərk etməyə kömək edir. Bax, nədir? Aşağıdakı məqam bu qara şriflə verilmiş yuxarıdakı formativ qiymətləndirməyə aiddir. Mən formativ qiymətləndirmə aparıram. Şagirdin mənfi, müsbət, yaxşı, pis, nəyi yaxşı öyrənib, nəyi yaxşı öyrənməyib müəyyənləşdirirəm. Əks əlaqə edirəm və daha sonra şagirdin fəaliyyətini müəyyənləşdirirəm o formativ qiymətləndirmə əsasında. Aydın oldu mu? Belə, daha sonra. Aha. Oldu müəllimlər. Burada da yekunlaşır. Sağ olun, gələn izahlarda görüşənədək.